Bakın bu model necədir? Salam. Olar mənim gözəl gözlənə bir özəl bir aşkı düzəldəsiniz. Heç kimdə olmayan. Mümkünü var. Herkes o bir aşkı verir mənə. Ne tür aşkı istəyirsiniz? Mən gözlərim o bir aşkı düzəldərsəm. Sən nə verir mənə? Sizin problemi nədir? Ne tür aşkı istəyirsiniz? Radyen deyəndə görən mənə aşık olur. Babi gözlərimə. Ala gözlərimə. Aha. Biri minusda bir də plus. Aha. Elə bir şey olsun ki, dvoniklar var. O da lan çiçləsin. Yağışda havada qala bilir, dumanda. Keçə görə bilmirəm mən səbəbini. Sen o bir şey deme. Sen ne diyorsun ben? Salam. Ne güzel mağazaları. Ha, sırf aşkı satırsız ha. Süper. Ben bakacağım mağazaya. Aha, ne güzel. Hatta istihsal veriyorsunuz ha. Süper. Ah, vot. Ah, hatta görmeni de yokluyorsunuz ha. O atalar demiş. У ресторан без созвара. Глаз на дигою, потом ты говорю прозвел. Он это имеет? Чина мешал, да? Гарш мешал.